Qış transfer pəncərəsində heyətini gücləndirmək istəyən Qaltasaray Van de Beek'i transfer etmək istəyir. RTV Offside Pulse istinadən xəbər verir ki, 26 yaşlı futbolçu Manchester United'də əsasən ehtiyatda oturur. Bu amil onu sarı-qırmızılılara bir addımda daha yaxın eləyir. Qeyd edək ki, Hollandiyalı bu mövsüm cəmi bircə maçda meydana çıxıb. Qaltasaray futbolçunu heyətinə qatmaq istəyir.